Vətənlərim, artıq insanlar silaha sarılıblar. Bu günləri 30 apreldə 2026-cı il 30 aprel tarixində İlham Əliyevin dayısı Cəmil Əliyevə məxsus Milli Onkologiya Mərkəzində partlayış baş veribdir. Hakimiyyət kanalları, hakimiyyət mediası qələt eləyir, yozdurmaq istəyir, qələt eləyirlər və yaxud həkimlə xəstə arasında insident deyirlər, pox yiyirlər, başlarını da daşa döyürlər. Qarabağ qazisi, xərçəng xəstəsi, bax bu canavar, Mübariz Əliyev, Qarabağ qazisi, xərçəng xəstəsi Mübariz Əliyev kumbarı ataraq partladıbdır onkoloji mərkəzi. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, halal olsun bunu doğan anıya. İndi yaralıdır, ya sağlamdır bilmirəm. Allah şəfa versin, belə oğlanları başımızın üstə hərləyəcəyik biz. Milli qəhrəman budur. Əsl milli qəhrəman bax budur. Xalqı bezdiriblər. Xalqı artıq məcbur ediblər silaha sarılsınlar. Bəli, İlham Əliyev bu xalqı ac saxlayanda mış kimi, krisa kimi gedib, Bakıdakı tunellər bağlandı, gedib Qusar, Quba, Qəbələdə, saraylarda hansı o sarayların altından tunellər var Rusiyaya. Orada çöplədəndə bilmirmi ki, insanlar silaha sarılacaq? Deyirəm, dəyərli həmvətənlərim, bütün gücünüzdən istifadə edin, haqqınızı tələb edin. Silaha sarılacaqsınız, nəm ağaca sarılacaqsınız, nəm yabıya sarılacaqsınız, bilmirəm. Bütün gücünüzdən istifadə edin, haqqınızı tələb edin. Heç bir köpək oğlu, köpək balası, it qarnından çıxan itdən əmələ gələn özünə qəsd eləməsin. Özünlə o məmuru aparsın o tərəfə. Bu adam bezdiriblər, son qəpiyinə kimi yiyiblər, alıblar, adamı ölümə tərk ediblər. Hər gün Milli Onkologiya Mərkəzində elə bil mitingdir. Halal olsun ay qardaş səni doğan anıya, ay Mübariz Əliyev. Halal olsun, əsl mübariz adamsan. Ay qazilər, ay icra hakimiyyəti qəbul eləmirmi? Alay Rusiyada icra hakimi, yəni orada qubernator qəbul eləmədi. Təhqir fason elədi, yola saldı Rus qazisini. Getdi bir dənə yekəsindən gətirdi. Düz tulladı ortaya, salamat adam çıxmadı iclasdan. Ay kişi, ay qardaş. Kişi dünyaya bir dəfə gəlir, İstanbul'un yağışdan qorxusu yoxdur. Haqqınızı aramaq üçün hər vasitəyə əl atın. Ölkədə qanun yoxdur. Qanun yoxdur ölkədə. Ya İlham Əliyev vızqırdıb getməlidir, artıq ölkəni batırıbdır. Ya da hamı artıq silaha sarılıb, bax belə hadisələr törədəcək. İlham Əliyev başqa şans qoymayıbdır.